Şagirdler özlerinin imtihana buraxılış vərəqəsini çap edə bilərlər. Təhsil müəssisələri isə bütün şagirdlərin imtihana buraxılış vərəqələrini çap edə bilərlər. Xəbər verir ki, martın 5-də Bakı şəhərinin Qaradağ, Binəqədi, Xətai, Suraxanı, Pirallahı, Yasamal rayonlarında Sumqayıt, Gəncə, Göranboy, Göygöl, Naftalan, Şəmkir, Gədəbəy, Şirvan, Hacıqabul, Neftçala, Salyan, Göyçay, Kürdəmir, Ağdaş, Axsu, Ucar, Lənkəran, Masallı, Astara, Bərdə, Tərtər, Yevlax, Şəki, Oğuz, Qəbələ, Xaçmaz, Siyəzən və Xızı rayonlarında, həmçinin peşe liseylərində Dövlət İmtihan Mərkəzi tərəfindən tam orta təhsil səviyyəsi üzrə buraxılış imtihanı keçiriləcək. Martın 5-də Çilov adasında yerləşən məktəbin həmçinin tədrisi ingilis və fransız dilində olan məktəblərin şagirdləri də imtihan verirlər. Buraxılış imtihanında iştirak edəcək şagirdlər e-göv linkindən istifadə etməklə özlərinin imtihana buraxılış vərəqəsini, təhsil müəssisələri isə bütün şagirdlərin imtihana buraxılış vərəqələrini çap edə bilərlər. Şagirdlər iş nömrəsini buradan öyrənə bilərlər. Şagirdlər bitirdikləri məktəbin yerləşdiyi yerə uyğun rayonda imtihan verirlər. Məcburi köçkün rayonlarının məktəblərində təhsil alan şagirdlər bitirdikləri təhsil müəssisəsinin yerləşdiyi şəhər və rayonların imtihan gününə uyğun tarixdə imtihan verirlər. Peşə liseylərinin şagirdləri həmin liseyin yerləşdiyi şəhər və rayonların imtihan gününə uyğun tarixdə imtihan verirlər.